Dərinin içdən cavanlaşması, içdən gözəlləşməsi ki var ha. Bax, onun üçün gərək gələsən Leyla Zülfüqarlının yanına, dietolog. Bütün tanınmışların sevimlisi, gözəlim. Neynirik bugün? Canım mənim. Xoş gəlmisən bu arada. Gözəllikləri elə biz gözəl personalar görüncə daha çox edə bilirik. Çünki bu bir motivasiya işidir, bu bir enerji mübadiləsidir ki, sən mənim illərdir dostumsan, əzizimsən və gözəl ki biz çox gözəl burada nələr baş verdi, nə enerji mübadiləsində olduq, nə zarafatlar, nə gözəlliklər və nə edirik? IV terapiya, detoks terapiyamızı. Detoks da orada niyə lazımdır onu deyim. Çünki biz toksinlərdən arınırıq. Toksin axı hər yerdədir. O yüzden də ən çox edəcəyimiz mübarizə məhz toksinlərlə olan mübarizədir ki, bunu doğru edəndə biz həm cavan qalırıq, anti-age baş verir, həm gözəlləşirik, üz, feyz gözəlliyi, həm də bədən gözəlliyi. Yəni metabolizm aktivləşir və çox istədiyimiz yağ toxmalarını da parçalaya bilirik.